izleyicilər yeni bir test izah videosunda hər birinizi xoş gördük. Bugünkü test izahımız Kimya 1-ci hissə Din test toplusu 2023. Kimyəvi rabitə və oksidləşmə dərəcəsi bölməsindən yəni inç, elektron mənfiliyi, kimyəvi rabitənin tipləri, kovalent rabitənin növləri test izahımızdan. Bu əslində test izahının ikinci videosu olmalımdı amma mən bunu birinci çəkirəm. Sonra əvvəlin çəkəcəm. Amma hələ ki bu 39-cu sualdan izahlar verəcəm. Niyə 39-cu sualda? Mən düşünürəm ki 39-a qədər olan suallar nisbətən daha asan suallardır, nisbətən. Yəni 39-dan isə nisbətən daha çətin suallar başlayır. Daha çətindən başlamaq qərarına gəldim. Bəli, oxu Əfriyan 39-cu sualdır. X, Y və Z 3-cü dövr elementləridir. XY ion, XY iondur, ion rabitədir. YZ isə polar kovalent rabitədir. Əgər bu polar kovalent rabitədirsə, deməli Y də qeyri-metaldır, Z də qeyri-metaldır. O zaman deməli Y qeyri-metaldır burada, X metaldır, çünki ion rabitə olması üçün adətən metal qeyri-metal vərləşməsi olmalıdır. X, Y və Z-nin xarici elektron təbəqəsində neçə elektron ola bilər? Va, demirə hə? dəqiq bu qədər, amma neçə elektron ola bilər? Biz bunu əslində cavabla işləsək daha yaxşı olar deyə düşünürəm. Amma belə müxtəlif ehtimallar <coughs> da verə bilərik. Məsələn, X Y ya bir valentli ola bilər. Bir valentli halına baxaq. Əgər bir valentli idisə X 1-ci qruptur, metal. Y bir valentli idisə bu 7-ci qruptur. Baxaq x1 y7 olan halı varmı cavablarda? Xeyr, yoxdur görürük. Ona görə də ha, bir saniyə, burada bir dənə ehtimal var. Y 1-ci qrupda ola bilər, əgər hidrogen olarsa. Bu ehtimal da var. Bunu da dəyərləndirək, var. YZ2-yə baxaq. YZ2. E, biz dedik ki, Y 1-ci e, formula görə 1 valentli götürdük. Onda bu 1 valentli olub Z2 əmələ gətirməsi mümkünsüzdür. Deməli bir valentli olma ehtimalı olmadı. Bir valentli değillər. İki valentli halını yoxlayaq. İki valentli halını yoxlayaq. Və ya xodda biz yz 2-dən gələ bilərik. Görürük bu iki valentli, bu bir valentli ola bilər. Onda y burda da iki valentli ola bilər. İki valentli ola bilər. E, bu da x də iki valentli. Əgər iki valentli, iki valentli bizlərsə, x olur ikinci qrup. 2A yəni iki xarici elektron təbəqəsində e, elektronlarsa, indi yəni, bunların qrupudur. Niyə 3-cü dövr elementindən söhbət edir? Əgər 4-cü dövr olsaydı, bunu deyə bilməzdin. Onda bu 2-ci 2 iki valentli isə 6A ola bilər, 6-cı qrup ola bilər. 6 və xarici elektron təbəqədə elektron olacaq. 26 ehtimalı var, 26 ehtimalı var. Və burdan da y 2 valentli Z də 1 valentli, hər ikisi qeyri-metaldsa, Y 2 valentlidisə bu 6-cı qrup ola bilər yenə də. Z 1 valentlidirsə 7-ci qrup və 7-nin xarici necə də elektronu ola bilər. Doğru cavab B variantı olacaq. 40-cı suala baxaq. Yenə eyni tipdir. X2Y ion, YZ2 isə polar covalentdir. Yenə bu 2 valentli, bu 1 valentli ola bilər. E, bu 6-cı qrup, bu 7-ci qrup gətirək x-ın e, y üç valentlidirsə x bir valentli deyə bilərik. Bir valentli isə birinci qrup, y də altıncı qrup dedik. 6A. Və burdan da nə görürük? Burdan görürük ki, deməli x 1, y 6, z də 7 B variantı olacaq. Buna aid nəzəriyyədən bir şeyi göstərim sizə bir saniyə. Bəli, burda biz qruplara uyğun valenslikləri bir yerdə qeyd eləmişəm harada ora. Deməli, bəli. Fikir verin 1A 1 valensli, 2A 2 valensli, 3A 3 valensli istisna var əlbəttə, amma biz istifadə etdiklərimizdə elə burada minimum demək olar ki, onlar 3 valensli götürürük. 4A 2 və 4 ola bilər. Karbon 3 də 4 olur. 5A 3 və 5 ola bilər. Azot 3 4, 6A 2 valensli ola bilər. E, oksigendə istisna var 7a 1 valentli ola bilər florda heç bu 3 5 7 olmur. Yəni bunlar mümkün valentliklərdir. Keçək digər birin suala. Elektron formula hissəsə hansı elementlə ion rabitəli? Ion rabitə, rabitə adətən dediyim metal və qeyri-metal birləşmələri arasındadır. E, bu dövr qrupdan böyükdür. Əsas yarımlıq yani, elementlərinə dövr qrupdan böyük və ya dövr qrupa bərabər olan bu metal idi. 1S1 istisna bu hidrogəndir metal. Burda 4, 3, qrup 7 qeyri-metal. E, yenə qeyri-metal, L də metal. Deməli nə ola bilər? XYZL ola bilər. Ondan sonra XZYL ola bilər. İndi görək nə varsa? XZYL, XYZL. Bəli, bu hissə variantına baxın. XY metal, qeyri-metal, ZL də metal, qeyri-metal. İon rabitəsi variantı. 42-ci sual. Hansı maddədə kimyəvi reaksiyaya gəlməsində metal atomunun d elektronları iştirak edir? Burada avtomatik olaraq natriumla, maqneziumla çıxırıq, çünki bunların heç də elektronu yoxdur. Amma dəmirlə, xromu saxlayırıq. Dəmirin xarici energetik səviyyəsi, xrom yazdım, dəmir deyib. Dəmir e, 3d6 4s2-dir. 3d6 4s2-dir. Xrom isə 3d5 4s1-dir dolduran da biz bular adətən 4s üstü 2 3 də aşağı 6 4s 1 3 də 5 də yazırıq. Bəli, indi görək. Dəmir burda oksidləşmə dərəcəsi müsbət 3-dür, xrom da müsbət 3-dür. Və bu əgər müsbət 3-dürsə, belə qəbul edirik ki, xlora 3 elektron verib. Burada tam elektron keçidi olmasa da belə qəbul edirik. Xrom da 3 elektron verib xlora, belə başa düşürük. Hə, indi bu d elementləri ilk olaraq hansı elektronları verirlər, buna baxaq. də elementləri ilk olaraq xarici təbəqədə olan elektronları verirlər. Xarici təbəqədəki bunlarsın 4s-dir. Yəni dəmir 3 müsbət olmaq üçün 3 üç elektron verməlidir. İkisini s-dən verir, birini də d-dən verir. Yəni d elektronunu istifadə edir. Xrom da o cümlədə. Birini s-dən verir, ikisini də d-dən verir. Yəni bu da d elektronunu istifadə edir. Əgər olsaydı dəmir xlor 2. Dəmir burada müsbət 2-dir. Dəmir burada d elektronlarını istifadə edə bilməzdi. Çünki onun xarici təbəqəsində yəni 4s Nördəstə 2 elektron var, ikisini verəcəkdi, müsbət 2 olacağı da D-yə ehtiyac olmayacaqdır. Cavab 3 4 E variantı olacaq. 43-cü sual. Eyni tip sualdır. Etmir deyirsə natrium və maqnezium götürürük. 1 2 B variant. Deməli, uyğunluğunu müəyyən edin. Rabitələr polar molekul bucaq quruluşludur. Rabitələr qeyri-polar, rabitə qeyri-polar, molekul qeyri-polarsa bu oksigendir ə 2 gedir 1-ciyə. Çünki oksigendə qeyrpolyar kovalent rabitə var. Kovalent rabitə qeyrpolyardsa molekul demişik, qeyrpolyar olur. Rabitə polar, molekul bucaq quruluşlu deyirsə, o suya aiddir. Su da rabitələr polyardır. Ney oksigenlə hidrogen arasında rabitələr polyardır, müxtəlif qeyri-metalar arasında yaranır və suda da e, bucaq quruluşlu olduğum bilirdi. sp3 hibrid vəziyyət bucaqlı idi. <coughs> Ona görə 2 1 bura gedir. Rabitələr polyar molekula qeyri-polyardı. Karbon dioksiddə rabitələr oksigenlə karbon arasında rabitələ polyar olsa da, e, dipol momenti sıfır olduğu üçün qeyri-polyardı. Yəni dipol momentin qoyaq qırağa biz orta məktəbdə çox da bunun üstünə getmirik. Nə deyə bilərik? E, biz deyirdik ki, adətən belə tənimləyirdi ki, mərkəz atom bütün maksimum valensliyin bütün valent imkanlarını eyni elementə qarşı göstərirsə, adətən biz bunu deyirdik ki, bu qeyrpolyar molekul olacaq. Ona görə də üç bura gələcək. 213, 213də B variantı. Eyni sualdır. Sadəcə burada NH3 suun yerinə NH3 var. Rabita polyar molekul bucaq quruluşlu amoniak aittir. Amoniakda da, da sp3 birli vəziyyətdir qeyripolyar qeyripolyar 2-yə bura getdi, polyar molekul qeyripolyar 3-də bura getdi. 312 hissə variant. Yani. Kovalent rabtən qeyri-metal qeyri-metal götürürük. Bəzən metallar da kovalent rabtdan yaramasa iştirak edir, amma orta məktəbdə bunu götürmürük. Bu metaldır. Bu olmaz. D elementidir, metaldır. Bu da olmaz. X ilə y arasında olacaq, çünki hər ikisi qeyri-metaldır. Hər ikisinin qrupu dövrdən böyük əsas siarmlıq elementidir. Ee, karbon monoksid molekulunda kimyəvi rabitənin yaranmasında oksigen atomu neçə elektrona iştirak edir? Karbon monoksid budur. Burada belə bir rabitələrimiz vardı. Bu rabitələrin yaranmasında iki mübadilə mexanizmi, bir donor-akseptor mexanizmi ilə yaranan kovalent rabitə var. Mübadilə mexanizmi ilə yaranarkən hər bir rabitənin yaranmasında şərikli elektron cütü istifadə iştirak edir. Yəni məsələn bir rabitənin yaranmasında bir elektron karbon, bir elektron oksigen qoyur. Oksigen qara ilə işarə edirəm. Növbəti bax bu da mübadilədir. Burada bir elektron oksigen, bir elektron karbon qoyur. Amma üçüncü deyək bu rabitə donor-akseptor rabitədir. Donor-akseptorun yaranmasında e, rabitənin elektron cütü hər ikisi donorun ol, olmuş oldu. Yəni donor sərfi edir elektronların ona görə də oksigen atomu neçə elektron iştirak edirsə sayaraq 4 deyirik. B variant. Etan molekulu H3CCH3 polyar hidrogenlər. Baxın burada C ilə H-lar arasında 3 dənə polyar kovalent, burada da 3 dənə polyar kovalent var. 6 polyar C-C rabitəsi, qeyripolyar da 1 qeyripolyar liya variantı asetilen hsc 3qsh 1 2 polyar 1 2 3 dənə qeyri polyar 2 3 2 3 a variantı amonyum karbonat nh4 2 co3-dür natrium sulfat natrium 2 so4-dür alüminium nitrat aluminium no3-dür və burada ion rabitəsidir 1 molda olan ion rabitələrin mol sayı ion rabitənı biz necə tapırdıq Metal indeksi valentinə vuraraq indeyin H4 metal deyir, amma özün metal kimi aparır burada. Belə metal kimi baxırıq. 2 2 molion rabitə var burada. Burada da yenə metalımız 1 valentli, 2-nin 2, 2. alüminium 3 valentlidir, indeksi 1, 3 molion rabitə var. Z/xy bərabərliyindən y variantı olacaq. Uyğunluğu müəyyən edilən ağ fosfor molekulu P4-dür. Rabitələrin sayı Rabtlərin sayını yazaraq da belə əgər bu yadınızdadsa belə baxaraq eləyə bilərsiz. Başqa necə tapa bilərsiz? Bəsit maddələrdə elementlər öz kiçik valentlərini göstərirlər. Yəni azot burada, fosfor burada 3 valentlidir. 4 üçün 12 valentlə də eləyir valent. Yəni bu sanki 12 orbital deməkdir, 12 orbital. Yəni həm də 12 elektron deməkdir. Və nəzərə alsaq ki, 2 orbital 1 rabitə yaradır və ya 12 2 elektron, 2 elektron bir rabitə yaradır. Onda 12-ni 2-yə bölsək, burada 6 rabitə olduğunu tapaq. Və yaxud burada 1 2 3 4 5 6 sayaraq da tapa bilərik. 6 bura getdi. Rabitənin yaranmasında iştirak edən elektronların sayı onsuz da tapdıq, 12 elektron. C bura getdi. Yəni bu B idi, bu C idi rabitəni yaramasına iştirak etməyən elektronsa. P4-də hər fosforun 15 proton, yəni 15 elektronu var. Ümummilikdə 4 * 15 = 60 elektron var. Bunun 12-si rabitə yaradırsa, 48-si rabitə yaratmır. D-də bura gətdi. B, C, D-n variantı olacaq. Növbəti sual. Ee, CO molekulu bayaq çəkdim. Bunu bir də çəkirəm CO molekulu. Belə idi paradoks çənnər. Bə. Oksigena aidli karbonatdir. Donor oksigena aiddir. Donor rolu. Akseptor karbonatdır. Elektronların 25% rabitə yaranması sərf edir. Baxın. Karbonun oksigena. Karbon 6 proton, 6 elektron, oksigen 8 proton və 8 elektronu var. Karbon burada 2 elektron rabitə əmələ gəlmədə sərf edib. Ümmi elektronları 6-dır. Vursaq fayda çıxarsa, bu təqribən 33% edir. Oksigenin ümumi olaraq 8 elektronu var. 4-ün burada rabitəmələ gəlmədə istifadə edir. Vur 100 bu 50% edir. Yəni təqribi yox, tamamilə 50%dir. Yəni 25% heç birinə aiddir, 40% heç birinə aiddir, 50% də oksigena aiddir. A, E və B variantı, AEB C variantı olacaq. Etan CH3CH3 eten CH2CH2 Etin də CH CH artır azalır. Qeyrpolyar kovalent rabitələ. Qeyrpolyar karbon-karbon rabitələri 1 2 3, yəni artır. Bu getdi 1-ə. Azalır polar rabitələnsə, polar rabitə CH rabitələnsə. Burada 6-dır, burada 4-dür, burada 2-dir. Hidrogen sayı azalır. Getdi 2-yə. Qeyrpolyar rabitələrin uzunluğu. Qeyrpolyar dedik ki, karbon-karbon rabitəsidir və rabitənin tərtibi, yəni qat artdıqsa rabitəni uzunluğu azalır. Hər yeni rabitə atomları daha da yaxınlaşdırır və nəticədə rabitənin tə, ə, uzunluğu qısalacaq. Bu da 3-ə getdi. CC <coughs> təqribət rabitə 0.154 nanometr, 0.134 nanometr, 0.120 nanometr. Belə də baxa bilərsiniz. 1 2 3 D variantı. 54-cü sual. C-C rabitəsinin sayı karbon atomunun sayına üstlük qrafiknesinə xalsız birləşmələrə aiddir. Yəni burada verilən üzvi birləşmələrdən söhbət gedir. Bəli. Karbon sayı rabitə sayından 1 vahid çoxdursa, çox, bunlar açıq zəncirlidir. Açıq zəncirində alkan, alfa-tikspert, alken olacaq 1, 3, 5. Məsələn, alkan yazaq 3 karbonu olsun. Karbon sayı 3-dür, amma C-C rabitə sayı 2-dir. 1 yəni, vahid az. Yenidə burada eyni ümumi atomların sayı ilə bir vahid az siqma veribsə, yenə də açıq zəncirləri götürürük. Alken və alkan 1-3 olacaq. E, doğru istiridə, burada nə istir? Aid ola bilər, bəli 1-3. 56-cı sual. C2H2CH3OH alınır. CH3OH bura qoysaq, YCH3COOH-dur. Bu da CH3CONa natriyumdır. Hansı maddədə maye qalırsa, adi şəraitdə hidrogenla reaktivdir, spirtlərdə var, karbon tozlarında var, duzlarında yoxdur. Yəni x və y-də var. Deməli, burada CH3OH alındı, spirt CH3ON natriyum alındı. Eee, burada da CH3COH alındı. Yenə var deyirsə, x y olacaq. Zəbtü, əlkoqol e, yaptonda yoxdur. 58. 1 molda kolin triondan ion triondan mol sayına fərqi. E, bu kalim xPO4. Bilirik ki, PO4 3 valentli qruptur. Bu x3 olacaq. Kalim3PO4. Xloro O3, xloro O3-dən gəlir. Xloroits O3, 1 valentli qalıqdır. Kalim xlor O3 olacaq eləcəm. Karbonat də H2CO3-dən gəlir, valentli, 2 valentli. Kalim2CO3 olacaq. Burda ion rabitədən polyar kovalent rabitə sayı burda metal qeyrimetalın valensliyi ilə götürə bilərik. Burda fosfor 5 5- çıxılsın. ion rabitə metalın indeksi vur valenti 3 bərabərdir A. E, xlor burda 5 valentlidir, yəni 5- yenə yəni metalın indeksi valenti 1 4 5. Burda karbon 4 valentlidir. Bu 1 4 kovalent - 2 ion bərabərdir 2. Bu da hissə. A242 2 Aha, 1 saniyə. 2 42, bəli, A variantı olacaq. A-ya heç baxmırdım. Hansal da birinci atomun elektromagnitliyi ikincidən böyükdür? Bəli, bizim bir sıramız var. Bu sıraya görə tapacaqsınız. Elektromagnitlik artır. Yəni bunu özünüz də yaza bilərsiz. Kalium 2HPO4-dan sıravitlər var. Əgər Formulada metal və 2-dən çox qeyr-metal varsa, ən azı 2-dən çox və ya NH4 varsa, burada ion rabitə var, polar kovalent rabitə var, sü bir-iki. Və yaxud açaraq da baxa bilərik. Burada bu iki rabitə iondur. Əslində ion rabitəni belə sigma kimi, kovalent kimi göstərməyik. Düz deyil, sadə sadə olsun deyə göstərilir. Bu bu bular polar kovalent rabitələrdir. Yenə ion və polar kovalent torucaq. Deməli, X molekulunda rabitələrin sayı molekuldə atomların sayı. Molekulda rabitələrin sayı nə oldu burada? Heç olmadı. Deməli, əgər formulumuz H3PO3 H3PO3-dir əgər HNO3 deyilsə və ya bunların duzları deyilsə. Bunlarda ümmi rabitənin sayı, oksigenin valenti vur 2. E, daha çox sayı. Həsən valenti 2-dir. 2 vur oksigenin indeksi tapa bilər. Yəni məsələn burada 1-ci də 6 ümmi var. E, atomlar sayı da ilə 6-dır. Burada 8 ümmi var, atomlar sayı 7-dir. 3 2-nin 6 ümmi rabitə var, oksin kovalentli də burada 5 ümumi atom var. 4 2-nin 8 ümmi rabitə var. 8 də atom sayıdır. 2 2-nin 4 ümmi rabitə var. İndeksləri də toplasaq 4 olacaq. 1 4 5. 1 4 5. Asit maddə molekulunda qeyri-polyar kovalent rabitə var. Metanında CH4-dür. Yəni qeyri-polyar yoxdur. Karbon-karbon rabitəsi yoxdur. Asetilen CH-CH, C-nin C, C arasında bu rabitələ qeyri-polyardır. Benzen C6H6-dır, gördüyünüz kimi. Bu karbonlar arasında 6 dənə sigma rabitə, o cümlədən ümmləşmiş pi sistem qeyri-polyardır. Formaldehid HCHO-dur, burada gördüyümüz kimi bu qeyri-polyar yoxdur. İzoprendə də ki CH3CH3 əlbəttə ki var. Əgər karbohidrogendə 2-dən çox karbon varsa, qeyripoliyarda var. Bunun da tamamlayın formulun bunda da var. 2 3 5 olacaq doğru cavab. Doğru olanları göstərin Al(NO3)3 1 molunda ion rabitələri sayı 6 mol olacaq. Kovalent rabitələrin sayı. Kovalenti necə tapırdıq deyilik? Ə, mərkəz atom valensliyinin indeksinə vuraraq tapa bilərik 63in 18 ola bilər və ya hər ümumdən iyonu çıxaraq amma bu formulullar istisna bu formulullar istisna ümumdən yox necə çıxarırıq ümumi rabitələrin sayını tapmaq üçün o for, yuxarıda formula oksigenin sayı 12 vurulsun oksigen var 20 24 ion rabitə sayı eləyir 3 vur 2 6 çıxanda da kovalent alaraq 18 Yəni, bura 18 bu 6 olmalı idi bu 18 düzdür rabitə yaramasa iştirak edən elektronsa ümumi elektron 24'dür 2-yə vursaq 48 olmalı idi yəni burada sib var rabitənin bucür evdən dorsu ion rabitələri bucür götürmək bəlkə də biraz xatalıdır atomların sayı isə e, 5 üçün 15 olur 2 17 doğru cavabdır 2 və 4 doğru cavab olacaq amoniun ionunun çəkiri 1 2 3 bu cür şəkildə müsbət. Mübadilə mexanizmi bu adi xətlərlə göstəriləndə 3 bölünsün bu bir qatdır. Ümumi rabitə 4 vurulsun 100, bu da eləyir 75%. Faiz. Burada donor akseptorda 25% olacaq. 767-ci sual, qəşəng, formulaları yazmaq lazımdır. Yağ turşusu. Deməli CH3CH2CH2COOH metakril turşusu CH2=CH3 COOH qarışqa turşusu HCOOH propion turşusu CH2CH3COOH SH, pentan turşusu ay maşallah belə bu sualı saxlayan çoxu formula görə saxlayır bunu belə açıq Buranı da böyle açıq. SP3, SP3 signal abdelen sayını istedir. Burada karbon SP3, SP3, SP3. Burada karbon SP2 idi. SP2, SP2 yazıram. Böyle S'i yazmıram. Uzun çekir. Dedim yazmayacağım yaz. P2, P2, P3, SP3, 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 P2, SP2, P3, P3, P2. Yağ turşusunda gördüyümüz kimi 1, 2 dənə var. Metakril turşusunda SP3-SP sigma yoxdur. Yəni SP2, SP2 var 1 dənə, 2 dənə, SP3-SP2 var 1 dənə. Qarışıq turşusunda yoxdur. Propion turşusu, hansı propion? 1, 1 dənə pentan turşu 1 2 3 3 dənə. Deməli yoxdur ya getdi BC 1-ə getdi. D ə 2-yə də getdi. A pentan turşu heç birinə getmədi. 68 inşallah belə bir şey olmaz ya. Şükür yoxdur. Ko yalnız kovalent. Yalnız qeyri-metallardan ibarət olan A-dır, C-dir. A, A NH4-ə gətirməyinə. NH4-dəki NH4 sorumludur. Onu qeyri-metal deyib kovalyent götürmün. Əgər formulada NH4 varsa, orada həm ion, həm kovalent olacaq. Baxın, birinci səhnəyə burda bir şey göstərəm sizə. Əgər birləşmədə bir metal və iki də artıq qeyri-metal varsa və NH4 varsa, həm ion, həm də polar kovalent var, götürürəm. Baxın, burada da nümunələr verilib. Getdik. Deməli, yalnız ion, bir növ metal, bir növ qeyri-metal B həm deyirsə deyə. Ha, birləşmənin bir molekuldə olan kovalent rabitələrin mol sayı H3PO4-ü verir. Burada diqqətli olacağıq. Bunun formulun açsaq daha sığortaldı deyə düşünürəm. Bu belədir. H 1 2 3 4 5 6 7 dənə var. E, 7 dənə kovalent rabitə var acətdi. Kalim H-sı odur. Burada problem yoxdur. Deməli, aha. Ə ə məən nə dedim? E, Oksigen indeksini valentinə vuranda ümumi abit eləyəcək 8. Kovalent ion da metalım kaliumdur, 1 valentlidir. Çıxılsın ion 1, 7 dənə var burada da. Bu bu da bura getdi. NH4-dəki kovalent N-dən H-lar arasında da. Əgər burada oksigenli məsələn turşu qalıq olsaydı, o zaman fərqli baxardıq. Burada sadəcə 4 dənə var. CO2-nin quruluşu budur. 4 dənə var. Kalium sulfatda 4-cinin 8 ümmi rabitə var, 2-nin 2 ion rabitə var. 8-dən 2 çıxanda 6 kovalent rabitə var. Və onun uxum, həmə, molekulda kimyəvi rabitə əmələ gəlsə, iştirak edən elektron sayı HF bir rabitədə 2 elektron, N 3 qat 3 rabitədə 6 elektron, oksigen HH 2 rabitədə 2, 4 elektron, 1 qatdır. Bir rabitədə 2 elektron. Oksigen 2 qatlı, 2 rabitədə 4 elektron, variantı. E variantı. Deməli, H O -H, H H O O H açdıq. Molekulda 2 polar kovalent rabitə var, hər ikisində. Hidrogenlər 1 2 1 2. Molekullar arasında bir qeyri-polar kovalent rabitə var. Əlbəttə, bu, oksiyen, oksiyen, bura Oksigen, bura gəlir. Molekulyar su hidrogen rabtı var, hər ikisində hidrogen rabtı var, molekulyarsı. Siz oksidlər sinfinə bu peroksiddir. Peroksid. Amma su ioksi çıxıra bilərik. D agentdir. O hidrogen yanma məhsuludur, əlbəttə ki, su yananda idir, e, H çıxandır. Bəli, bu bitdi. Bəli, növbəti bir testin sonuna gəldik. Özünüzə yaxşı baxın. Sağ olun.